Hər vaxtınız xeyir. Saatlarımız 8 tamamı göstərir. ARB-də xəbər vaxtıdır. Sizdə Günel Mövsümovadır. İlk olaraq xəbərlərin qısa başlıqlarına nəzər salaq, daha sonra təfərrüat ilə davam edəcəyik. Azərbaycan və Rusiya müdafiə nazirləri arasında telefon danışığı, Şoygu, Rusiyanın başlattığı geniş miqyaslı təlimlərin Tovuz hadisələri ilə əlaqəsi barədə suala cavablandırdı. Yaralı əskərlərdən bəziləri ordu sıralarına geri qayıdıb, bəzilərinin müalicəsi davam edir. Şəhidlərin ailələri barədə isə xüsusi qərar verildi. Malları tullantıya çevrilən ermənilər üzlərini Rusiya azərbaycanlarına tutdular. Я обращаюсь ко всем азербайджанцам. Danışmaq üçün Food City-yə yollanan Ermənistan səfirliyinin nümayəndələri isə bazar rəhbərliyi qovdurdu. Azərbaycanlıların birliyi erməniləri çətin vəziyyətə salıb. Karantin rejimi uzadıldı, dənizə girmək imkanı yenə təxirə düşdü. Bu il dəniz görmədik. Mənə deyək, kim təxəssüsdə bu nəzərə alacaqlar? Çimərliklər həqiqətənmi virus üçün münbit məkandır? Dəniz, yəni bu yoluxma üçün az ehtimallı yerdir. Əvvəla orada günəş şüaları var. Təbib rəsmisi çimərliklərin açıla biləcəyi anonsunu verdi. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Andrzej Dudanı yenidən Polşa prezidenti seçilməsi münasibətilə təbrik edib. Təbrik məktubunda qeyd olunur ki, bugün Azərbaycan-Polşa əlaqələri müvəffəqiyyətlə inkişaf edir. İnanıram ki, bundan sonra da xalqlarımız və ölkələrimiz arasındakı ənənəvi dostluq münasibətlərinin daha da genişlənməsi, qarşılıqlı maraq doğuran əməkdaşlığımızın və strateji tərəfdaşlığımızın dərinləşməsi yolunda səylərimizi davam etdirəcək. Müdafiə Naziri Zakir Həsənovla Rusiyalı həmkarı Sergey Şoygu arasında telefon danışığı olub. Məlumatda bildirilir ki, söhbət zamanı iki ölkənin hərbi qurumlarının əlaqələri və əməkdaşlığı ilə bağlı müxtəlif məsələlər müzakirə olunur. Rusiya Müdafiə Naziri həmçinin Zakir Həsənova ötən gün başlayan Rusiya qoşunlarının döyüş hazırlığının qəfil yoxlanılması barədə məlumat verib. Sergey Şoygu bu tədbirlərin əvvəlcədən planlaşdırıldığını və heç bir halda Ermənistan-Azərbaycan sərhədində baş vermiş hadisələrlə bağlı olmadığını vurğulayıb. Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz sahəsi istiqamətində bölmələrimizin atəşə tutulması nəticəsində yaralanan hərbçilərin bəzilərinin müalicəsi yekunlaşıb. Artıq ordu sıralarına qayıdan və müalicəsi həkim nəzarəti altında davam etdirilənlər var. Tovuzda şəhid olan hərbçilərin ailələrinə prezidentə qayıdı veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə, şəhidlərin pensiya hüququ olmayan ailə üzvlərinə aylıq müavinətlərin ailə başçısını itirməyə görə müvafiq sosial təminat ödənişlərinin təyinatı istiqamətində işlər gördüb. Həmçinin işsiz olan şəxslərin özünü məşğulluq proqramına cəlb edilmək üçün potensialları müəyyən edilib. Onların proqram çərçivəsində kiçik ailə təsərrüfatlarını yaratmaları məqsədi ilə müvafiq işlərə başlanılıb. Malları tullantıya çevrilən ermənilər üzlərini Rusiya azərbaycanlarına tutdular. Я обращаюсь ко всем азербайджанцам. Danışmaq üçün Food City-yə yollanan Ermənistan səfirliyinin nümayəndələri isə bazar rəhbərliyi qovdurdu. Azərbaycanlıların birliyi erməniləri çətin vəziyyətə salıb. Ümumilikdə vəziyyətin gərgin olmasına baxmayaraq, iyulun 17-sindən 18-inə keçən gecə Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində nisbi sakitlik hökm sürüb. Ön xətt mövqelərdə ara-sıra atəşkəs rejimi Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən pozulub. Düşmənin aktiv fəaliyyət cəhdinin qarşısı bölmələrimiz tərəfindən qətiyyətlə alınıb. Müdafiə Nazirliyi son günlər Tovuz istiqamətində düşmən təxribatının qarşısının alınması istiqamətində həyata keçirilən cavab tədbirləri barədə məlumat yayıb. Müdafiə Nazirliyinin məlumatında qeyd olunur ki, təxribat məqsədi ilə Ermənistan silahlı qüvvələri məqsədyönlü şəkildə atəş nöqtələrini öz mülki obyektlərinin yaxınlığında və ya arxasında gizlədirlər. Buna baxmayaraq, Azərbaycan ordusu tərəfindən düşmənin yalnız hərbi hədəflərinə qarşı zərbələr endirilib. Qəsdən Azərbaycan kəndlərinin mülki insanları və mülki obyektləri hədəfə alan Ermənistan silahlılarının atəş nöqtələri bölmələrimizin dəqiq atışı ilə susdurulub. Nazirliyin mətbuat xidmətinin rəhbəri Vaqif Dərcaxlı qeyd edib
edilib ki, Azərbaycan ordusu son döyüş əməliyyatları zamanı sərəncamındakı müasir informasiya texnologiyalarından istifadə edilməklə yüksək dəqiqliklə idarə olunan və geniş ərazidə dağıdıcı gücə malik silahların yalnız cüzi bir hissəsini istifadə edib. Bu hələ hamısı deyil. Son döyüşlərdə qoşunlarımızın düşmən mövqelərini, hərbi obyektlərini, döyüş texnikası, canlı qüvvəsi və ehtiyatlarını necə dəqiqliklə məhv etdiyi təqdim edilmiş video materiallardan da aydın görünür. Bu, Azərbaycan ordusunun döyüş imkanlarının, hərbi potensialının və şəxsi heyətin peşəkarlığının göstəricisidir. Əminliklə deyirəm ki, ordumuzun şəxsi heyətinin döyüş ruhunun yüksək olması, sərəncamında olan döyüş əməliyyatlarının aparılması və təhlükəsizliyimiz üçün təyin edilən müasir silah və texnika qələbəmizi tam təmin edəcək. Xəbər verdiyimiz kimi artıq bir neçə gündür könüllü olaraq hərbi xidmətə yollanmaq istəyən və bu istəyini rəsmiləşdirənlərin sayı artmaqdadır. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən verilən məlumata görə artıq xidmətə müraciət edənlərin sayı 23.500-ü ötüb. Müraciətlər elektron qaydada, həmçinin qurumun yerli idarə, şöbə və bölmələrinə yaxınlaşmaqla rəsmiləşdirilir. Xarici ölkələrdə yaşayan azərbaycanlıların aksiyaları bugün də davam edib. Almaniya Azərbaycanlılarının Koordinasiya Şurasının təşəbbüsü ilə Ermənistanın Berlindəki səfirliyinin binası qarşısında böyük etiraz aksiyası keçirilib. 500-ə yaxın soydaşımızın qatıldığı aksiyada Qarabağ Azərbaycandır. Azərbaycan biz səninliyik, ya Qarabağ ya ölüm. Qarabağ bizimdir, bizim olacaq şüarları səsləndirilib. Bugün həmçinin Macaristanda, Avstriyada, Ukraynada və Gürcüstanda erməni təxribatına etiraz Azərbaycan ordusuna dəstək aksiyaları baş tutub. Davam edirik. Moskvanın ən böyük meyvə-tərəvəz bazarı olan Food City-də Ermənistan məhsullarının alışına və satışına qadağa qoyulub. Daha doğrusu, azərbaycanlılar Ermənistandan gələn mallardan imtina ediblər. Vəziyyəti düzəltmək üçün bazarın inzibati binasına gələn Ermənistan səfirliyinin və Rusiya erməniləri diasporunun nümayəndələri bazardan qovulublar. Bəli, sözün əsl mənasında qovulublar. Maraqlı görüntülər var, izləyək. Tanışıq aparmaq üçün gələn və görüş otağında bazar rəhbərliyini gözləyən erməni rəsmilər gözləmədikləri vəziyyətə düşdülər. Özləri ilə Rusiya telekanalının çəkiliş heyətini də gətirən erməni nümayəndələr mühafizəçilərin müşayiəti ilə binadan çıxarıldıqdan sonra bazar ərazisindən də qovulublar. Давайте, всё, давайте выгоняйтесь на территорию. Давайте. Слушай, ты там придержи, да? Давайте. И ты веди себя нормально. Давайте, давайте, давайте выгоняйте их отсюда. Ermənilərin Tovuz təxribatına cavab olaraq artıq bir neçə gündür ki, Azərbaycanlı iş adamları Food City meyvə-tərəvəz bazarında Ermənistan məhsullarını boykot ediblər. Tonlarla erməni ərik və cilası azərbaycanlılar tərəfindən alınmadığından xarab olaraq yararsız hala düşüb. Erməniləri çətin vəziyyətə salan bu qərarsa azərbaycanlıların öz təşəbbüsündən irəli gəlib. Biz məsələn dünənləri mətbuatı monitorik edəndə gördük ki, bazanın rəhbərliyi tərəfindən də belə bir məlumat verilib ki, hər bir millət bazanın ərazisində eyni hüquqa malikdir. Yəni, heç bir millət başqa bir millətdən seçilmir. Və sadəcə olaraq azərbaycanlıların şəxsi inisiativindən irəli gələrək, azərbaycanlıların erməni məhsullarının yerində almaması səbəbindən ermənilər bazanı tərk eləmək məcburiyyətində qalıb. Çıxılmaz vəziyyətdə qalan ermənilər isə sosial mediada yalvarış dolu çıxışlar etməyə başlayıblar. Друзьям, ну, моему терпению конец. Я обращаюсь к правительству России. Я обращаюсь ко всем азербайджанцам, которые возглавляют Food City и оптовые точки. Dostlar, səbrim artıq tükənib.
Mən Rusiya hökuməti, Food City-ni və oradakı satış məntəqələrini idarə edən azərbaycanlılara, həm də digər orqanlara müraciət edirəm. Azərbaycanlıların səyi nəticəsində minlərlə ton erməni məhsulu Moskvada qəbul edilmir. Bununla da onlar ermənilərə qarşı iqtisadi blokada elan edirlər. Məlumata görə Rusiyanın digər iri şəhərlərində də analoji hal yaşanır. Nəticədə, belə desək, Rusiyadan dolanan ermənilərə küllü miqdarda ziyan dəyib. Təbii ki, biz tərəfdən bəyənilən aqibətdir. Azərbaycan xalqının gücü, birliyi yalnız səngərdə və ya aksiyada deyil, bu cür iqtisadi və psixoloji təzyiqlərdə də özünü göstərir. Nurlan Vilayətoğlu, ARB Xəbər. Bax belə, gün gələcək onlar işğal etdikləri torpaqlarımızı da bax belə geri qaytaracaqlar. Yer gəlmişkən sözü gedən meyvə tərəvəz bazarının Food City-nin sahiblərindən olan azərbaycanlı iş adamı İlham Rəhimov jurnalist Aygün Muradxanlının suallarını cavablandırıb, təxmini hesablamalar varmı? Food City-nin bu addımı erməni iş adamlarına günlük nə qədər ziyan vurub? Sualına İlham Rəhimov belə cavab verib. Miqyas deyilənlərdən qat-qat böyükdür. 150 hektarda yerləşən obyektdə Ermənistandan hər gün 100 minlərlə ton məhsul gəlirdi. Hər kəs bilir ki, Rusiya Ermənistanın əsas bazarıdır. Ermənistan sərhəddini keçən məhsulların əsas hissəsi topdan satış üçün Food City-yə gətirilirdi. İndi hamısı zibilliyə gedir. Dəqiq hesablama olmasa da ziyan 100 milyonlarladır. Mən günlük rəqəmləri nəzərdə tuturam. Hər halda miqyas kiçik olsaydı, Ermənistan səfirliyi qaçaraq bizə elçi göndərməzdi. Statın sonu. Karantin rejimi uzadıldı, dənizə girmək imkanı yenə təxirə düşdü. Bu il dəniz görmədik. Məni deyək, kim təxəstəm nəzərə alacaqlar. Çimərliklər həqiqətənmi virus üçün mümbit məkanda? Dəniz, yəni bu yoluxma üçün az ehtimallı yerdir. Əvvəla orada günəş şüaları var. Təbib rəsmisi çimərliklərin açıla biləcəyi anonsunu verdi. Azərbaycanda koronavirusla bağlı bir neçə gündür müşahidə edilən ürəkaçan göstərici davam etməkdədir və bugün test nəticəsi pozitiv çıxanların sayı 497, sağalanların sayı isə 645 nəfərdir. Təəssüf ki, yeni itkimiz də var və bu 8 nəfərdir. Bu göstəricilərdən sonra ümumi rəqəmlər belə dəyişib: 27133 yoluxma, 18450 sağalma, 349 ölüm. Hazırda aktiv xəstələrin sayı 8334 nəfərdir. Müəllimlərin işə qəbulu üzrə müsabiqəyə elektron sənəd qəbulunun başlandığını xəbər vermişdik və bu proses iyulun 25-nədə davam edəcək. İndi isə imtahanların keçiriləcəyi şəhər və rayonların adları açıqlanıb. İmtahanlar avqust ayı ərzində Bakı, Sumqayıt, Ağcabədi, Ağdaş, Axsafa, Balakən, Bərdə, Gəncə, İsmayıllı, Kürdəmir, Lənkəran, Masallı, Mingəçevir, Quba, Tovuz, Şamaxı və Şirvanda baş tutacaq. Karantin rejiminin müddətinin uzadılması qərarı bəlkə də ən çox dənizə üz tutmaq istəyənlərin ürəyincə olmadı. Məlum məsələdir və yayın qızmar istisində sərinləmək, dəniz suyuna, sahil qumuna girmək istəyənlər hər ümumiyyətlə yay çimərliklərə üz tuturdular. Artıq yayın yarısını geridə qoysaq da karantin rejimi indiki halda avqustun 5-nədək uzadılmış olsa belə ehtimal var ki, çimərliklər insanların üzünə açılsın. Bu barədə Dövlət Televiziyasının efirində qonaq olan təbibin şöbə müdiri Yaqut Qarayeva danışıb və ümumiyyətlə bu taclı virus daha dəqiq bir çox tərəfləri ilə elmə hələ də tam məlum olmayan COVID-19 dənizdə nə dərəcədə təhlükəlidir. Çimərliyə üz tutan əməkdaşımız Vüsal karantin qaydalarını pozmadan sujet hazırlamağa çalışıb, baxaq. Mən istəyirəm ki, anlamı aparım dəniz qırağına. Lazımdır ki, insanlar rayonlara mı geçsinlər, parklara mı geçsinlər, dənizə mi geçsinlər? Bu karantin bunlara imkan verir. Məli deyək ki, mütəxəssislər bu nəzərə alacaqlar. Bu il biz istirahət eləmədik, dəniz görmədik. Hər il iyunun 15-dən açıq elan edilən çimərliklər bu il boş qaldı. Xüsusi karantin rejiminin tətbiq olunduğu dəniz kənarı şəhər və rayonlarda insanlar xəstəlik təhlükəsi səbəbindən dənizin həsrətindədirlər. Yay aylarında, xüsusən də iyul ayında dəniz kənarındakı istirahat mərkəzlərində yer tapmaq müşkül məsələ idi. Lakin ölkə ərazisində xüsusi karantin rejimi olduğundan və vətəndaşların dəniz kənarına buraxılması qadağan edildiyindən insanlar bura üz tuta bilmir. Lakin bəzi vətəndaşlar düşünür ki, dənizin suyu da
Qumu da bir sağlamlıq mənbəyidir. Elə ona görə də virusa yoluxma halları daha az olar. Bəs mütəxəssislər bu haqda nə düşünür? Dəniz, yəni bu yoluxma üçün az ehtimallı yerdir. Əvvəla orada günəş şüaları var. Bayıra çıxan virusun uzun müddət orada qalma imkanı yoxdur havaya çıxan. O temperaturda onlar tez denaturasiya olurlar. İkinci səbəb dəniz suyu özü duzlu sudur. Yəni orada dəniz suyun özündə özü də öldürücü təsirə malikdir. Digər tərəfdən də dənizdə insanlar sosial məsafə gözləsələr, yəni heç bir problem olmaz və hesab edirəm ki, açılmalıdır. Amma təbii ki, çimərliklər açılmış olsa belə mütləq müəyyən tələblər qoyulmalı və bu tələblərə sözsüz əməl olunmalıdır. Söhbət həm çimərliyə üst tutan insanlardan, həm də obyekt əməkdaşlarından gedir. Çalışmaq lazım ki, çox əhali sıx olan yerlərə getməsinlər. Çalışmaq lazım ki, bugün əsas dənizdən istifadədir məqsəd. O baxımdan, harada az insan varsa, harada sıxlıq azsa, ora meyillə. Belə olsa, düzgün səpələnmə olsa və hər bir özəlləşmiş obyekt sahibi bilməlidir ki, onun ayrılmış zonasına deyək ki, 100 adam girə bilər, sosial məsafə baxımına. Onlar hamısı ölçülməlidir. Qeyd edək ki, tibbi ərazi bölmələrini idarə etmə birliyinin şöbə müdürü Yaqut Qarayev deyib ki, üzümüzə gələn müddət xüsusi monitoring qrupları yaradılacaq. Xüsusi qaydalara riayət olunduğu halda çimərliklərdən istifadə etmək olarmı? Bunun üzərində düşünüləcək. Demək istəyirəm ki, bu olacaq. Amma ən azından bunu düşünmək istəyirik. Vüsal Lalayev, Röyal Muğanoğlu, ARB Xəbər. Bəli, koronavirus çoxlarımızın ehtiyat etdiyi bir düşməndir, lakin bu düşməndən betər bir düşmənimiz var, o da ki, ermənilərdir. Yenidən Tovuz mövzusuna qayıdırıq. Bir neçə gün Tovuzda baş verən döyüşlərdə Azərbaycan igid oğullarını itirdi. Bu itkilərə üzülsək də, vətən uğrunda canından keçənləri kiçikdən böyüyə hər birimiz son mənzilə qürurla yola saldıq. Onların qəhrəmanlıqları, şücayətləri bir daha xalqda ruh yaratdı və təbii ki, bu qəhrəmanları bizlərə heç kəs unutdura bilməyəcək. Amma adlarının əvvəlləşdirilməsi də gözəl olardı və hətta vacibdir deyə bilərik. Artıq ictimaiyyətdən müəyyən təkliflər də var, izləyək. Onunla bir yerdə həm vuruşmuş, həm işlədiyi çasda onunla bir yerdə işləyənlərin yəni o təsiratlarını oxuduqca adam kövrəlir. Həm də qürur hissi duyursan ki, yəni belə bir generalımız olur. Polad Həşimov tək öz başına bir milləti ruhunu özünə qaytaran, millətin mənəviyyatını dirildən, duruldan, xalqın bağrından qopan bir oğlu idi. Kimi dindirirsən, kimdən soruşursan, hər kəs general-mayor Polad Həşimovdan ağız dolusu, özü də ürəklə danışır. Onsuz da mərd insanı canında Azərbaycan qanı axan, hər kəs içində qiymətləndirib. Bir də xatirəsinin əbədiləşdirilməsini istəyirlər. Çox möhtəşəm bir küsənin adını vermək lazımdır ona. Heç onu soruşmağa dəyməzi, onun o heylə generallarımızın, mayorlarımızın, ümumiyyətlə sıravi əskərlərimizin istəyərdik həmişə hər addım ay qızım. Gözümüzün qabağında olsun onlar. Heykəl qoymaq lazımdır. Əbədiləşdirmək o. Ad da öz yerində. Polad adının əbədiləşdirilməsi onun yaxınlarının da ürəyincə olardı. Düzdür, Həşimov həmişə tərifdən qaçan, gördüyü işin müqabilində heç bir təmənna ummayan insan olub deyirlər. Amma indiki vaxtda qəhrəmanın adının əbədiləşdirilməsi onun özü üçün deyil, görmək istədiyi Azərbaycan üçün lazımdır. Demək olar ki, hərb elmlərinin bütün tələblərinə cavab verən bir lider komandir olub. Yaradıcılıq bu insanın həyatının ayrılmaz hissəsi olub. Yəni, analitik zəka, dərin düşünmə qabiliyyəti cənab generalın xarakteri xüsusiyyətidir. İstənilən bir işə fərqi yoxdur. O bir ağac əkəcək, yoxsa hardasa düşmənə sarsıdıcı zərbə indirəcək. Bu işə yaradıcılıqla yüksək hərbi biliyə istedada malik bir sərkərdə kimi yanaşıb. Polad abidəsini bizim ürəyimizdə qoyubdur. Amma çox istərdik, çox istərdik ki, Sumqayıtın gözəl məkanlarından bir yerində. Yəni, elə bir yer olsun ki, Sumqayıt həmin mənzərə, yəni elə bir yerdə, necə deyim sizə, Poladın adına layiq olsun. Onun dəyanətli, mətanətli olmağı, o abidədə öz əksini göstərsin, o vətənə olan sevgisi,
vətənə olan eşqi, məhəbbəti onun simasında görsənsin abidədir. Cəmiyyətimiz, ordumuz üçün əvəz olunmaz şəxsin adının əbədiləşdirilməsini hərb adamlarımız da dəstəkləyir. Canını vətən uğrunda həlak edən Polada adına layiq abidə ucaldılsın istəyirlər. Dedi, Polad ancaq zirvələr fəth edirdi. Məsələn, hansısa hərbi hissədə olanda o ancaq dağlara çıxardı, ancaq öz əskərlərlə bir yerdə hansısa döyüş mövqeyinə gedərdi, baxardı. Yəni, kabinet komandiri deyildi Polad. Polad əsl səhra və döyüş komandiri idi. Ona görə də hansısa bir dağda Azərbaycanın zirvələri çoxdur, şükür Allah. Hansısa bir zirviyə onun adı verilsə çox yaxşı olar. Təbii ki, Polad təmənnasız xidmət edirdi vətənimə, dövlətinə, xalqına. Amma Poladın artıq şəhidliyindən sonra Poladın adını əbədiləşdirilməsi üçün və bir, belə deyək, bir əyani, həmişə bir görüntüsü olmalıdır Polada. O da təbii ki, gözəl bir abidə olar. Təklif də var ki, yeni açılacaq metro stansiyalardan birinə Polad Həşimovun adı verilsin. Çox düzgün təklifdir, elə bilirəm. Xalqın, millətin ürəyindən su içən təklifdir. Yəni, özünü sırf mən generalım deyə özünü təqdim eləməmişdir. Yəni, bir əskər olaraq, sadə bir vətəndaş kimi özü metrolardan istifadə edib. Elə bir insanın adına metro stansiyanın olması çox gözəl fikirdir. Mən 250 hədiyirəm. Həqiqətən də nə gözəl olardı bu sözləri eşitmək. Qapılar bağlanır. Növbəti stansiya Polad Həşimov. Aysel Nəbiyeva, Qadir Əliyev, ARB Xəbər. Allahdan şəhidlərimizə bir daha rəhmət diləyərək bugün olan buraxılışımızı burada yekunlaşdırırıq. Əməkdaşlarımızın hazırladığı sujetləri isə Məngin Elmin Sumanın təqdimatına izlədiniz. Görüşmək ümidi ilə hələlik.